Salam, dəyərli Hüseyin TV izləyiciləri, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloger Orxan Ağayevdir. Bilirsiniz ki, büyükləri Bakıda aksiya oldu gecə yarısı. Qarabağdan məcburi köçkün düşmüş insanlar büyükləri Bakının küçələrinə yürüyüş elədilər və məqsədləri nə idi? Qarabağa gedib, Qarabağı azad eləmək idi. Və bu insanların qarşısını kim kəsir? Azərbaycan polisi, ermənilərə xidmət eləyən şərəfsiz, oğraş, biqeyrət, namussuz polislər kəsir və azərbaycanlıların maykalarını cırır, onları təhqir eləyir, şillə vırır, onları həbs edirlər. İndi də hamısını bu dağa həbs edirlər. Qeyri insanı həbslər baş verir Azərbaycanda, Bakının küçələrində. Nəyə görə buna sakit durursunuz, əziz azərbaycanlılar, əziz bakılılar? Haradasınız? Niyə qalxmırsınız ayağa? Nə üçün Azərbaycanın gənclərini, büyümləri Əliyev rejimi məhv eləməlidir? Əliyev rejimi ermənilərlə danışığa gedib, bizim büyümləri gənc əskərlərimizi şəhid veriblər. Hələ də büyünə kimi, indiyənə kimi, son dəqiqəyə kimi aldığım məlumata görə Tovuzda dörd kəndi boşaltmaq istəyirlər və ermənilərə təhvil vermək istəyirlər həmən dörd kəndidə. Nəyə? Ölkəmiz əldən gedir, ya büyümləri ayağa qalxmalıyıq, ya da məhv olmalıyıq. Biz bu Əliyev rejimini məhv eləməliyik. Ancaq birliyimizlə, gücümüzlə, bir-birimizə inanımızla biz ayağa qalxmalıyıq. Harada onu müxalifət sədirləri? Haradasınız müxalifətçilər? Haradasınız müxalif insanlar, siyasi aktivistlər? Ne için bu insanlara destek vermirsiniz? Niye bu insanların yanında değilsiniz? Harada da hak, harada da adalet. Neye göre büyükleri canı canımızdan, kanı kanımızdan olan kardeşlerimiz Yezidi polislerin elinde kalmalıdır. Onlar dövülmelidir, söyülmelidir. Ve siz ne içinsiniz? Siz niye meydanlara çıkmadınız? Niye onlara destek vermediniz? Haklarını talep edemediniz? Onlar Qarabağı istediler ama siz sustunuz. Niye? Ne için onları tek bırakırsınız? Ha? O polislərə deyirəm, o oğraş, bir şərəf, bir qeyrət, atasından, anasından xəbər olmayan oğraşlara deyirəm. Hansı ki, büyünləri Azərbaycan balalarına əl qalxızırsa, onlara aiddir bu sözüm. Sizin gün gələcək ki, elədiyiniz əməllərə görə peşman olacaqsınız və cavab verəcəksiniz. Azərbaycan xalqı, qalx ayağa, ya tamamlayan, ya da azad ol. Vəssalam.